Görürler ki kızların üçü dördü yoktu gece. Görürler üçü dördü yoktu. Sadece ama hiç bilmemez diye vurublardı. Şüphelenen oğlanlar zat olubdu gece. Saat 3-4 arası sadece bilmemez diye vurublar. Bir de şu ortaya çıkıp şey gedin. Seher açılır kızlar yoktu. Hatta seher açılıp kızlar yoktu. Allah Allah. Bir de görüblər ki sürməramlılar tərəfindən qızlar gəlir. Buraları zasos masos nə mobilə. Təsəvvür eləyin ki pis vəziyyətdə oçretə qoyub rus zabitləri xuy məramlılar oçretə qoyub qızları birbaşa pis günə qoyublar. İndi bu yaxından görəcəyik ki onlar hamilə qalacaq və belə-belə balaca sülməramlar doğacaq. Balaca-balaca tikili-tikili. Balaca sülməramlar doğacaq bizim qızlar. Bunlarda bir taktika var. Oy, indi bunlar düşünürlər ki İlham Əliyev necə düşünür? Rusiya dağılmayacaq düşünürdü. Deməli bunlar düşünür ki o leytenantın altında yatdısa kız düşünür ki indi bu leytenant general olanda Volkov kimi olanda deyəcək ki ba bu uşaq sənindir. Gəl DNT test eləyək. Davay uşağı yaxşı bax cinə.